Əuuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Namaz qılın. Zəkat verin. Və rüku edənlərlə birlikdə rüku edin. Namaz qılın. Zəkat verin. Qabaqçadan özünüz üçün nə xeyir hazırlasanız, onun əvəzini Allahın yanında tapacaqsınız. Şübhəsiz ki, Allah nə etdiklərinizi görür. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyil. Lakin yaxşı əməl sahibləri Allah'a, axirət gününə mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum-əqrabiyə, yetimlərə, kasıblara, müsəfirlərə, dilənənlərə və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən Sıxıntı və xəstəlik üz verdikdə, həbələ döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhs onlardır. Səndən Allah yolunda nə verəcəklərini soruşurlar. Dey ki, verəcəyiniz hər bir xeyr valideynlərə qoğum ağrabağa, yetimlərə, kasıblara və müsəfirlərə aiddir. Siz nə yaxşılıq edirsinizsə, şübhəsiz ki, Allah onu bilir. Səndən sarhoş edici içki və qumar barəsində soruşurlar. Demək ki, ikisində də həm böyük günah həm də insanlar üçün mənfəət vardır. Amma günahları mənfəətlərindən daha böyükdür. Səndən Allah yolunda nə xərcliyəcəklərini soruşurlar. De ki, ehtiyacınızdan artıq qalanımı. Allah ayələri sizə belə bəyan edir ki, bəlkə fikirləşəsiniz Mallarını Allah yolunda xərcliyənlərin və xərclədiklərinin ardından minnət qoymayan və əziyyət verməyənlərin Rəbbi yanında mükafatları vardır. Onlara heç bir qorxu yoxdur və onlar kəbərlənməyəcəklər. Xoş söz demək və xətaları bağışlamaq minnətlə verilən sədaqədən daha yaxşıdır. Allah zəngindir, həlimdir. Ey iman gətirənlər! Sədaqələrinizi özünü cəməata göstərmək məqsədi ilə xərcləyən Allah'a və axirət gününə inanmayan şəxs kimi minnət qoymaqla və əziyyət verməklə puç etməyin. Bunun məsəli üzərində torpaq olan hamar qayanın məsəlinə bənzəyir ki, şiddətli yağış yağıb onu çılpaq hala salmışdır. Onlar qazandıqlarından heç bir şeyə nail olmazlar. Allah kafir xalqı doğru yola yönəltməz. Sədəqələri aşkarda verirsinizsə, bu çox gözəldir. Əgər onu yoxsullara gizlində versəniz, bu sizin üçün daha yaxşıdır. Allah sizin bəzi günahlarınızdan keçər. Allah nə etdiklərinizdən xəbərdardır. Onların doğru yola gəlməsi sənə aid deildir. Yalnız Allah istədiyi şəxsi doğru yola yönəldir. Xərclədiyiniz hər bir sədaqə özünüz üçündür. Siz onu ancaq Allah'ın yüzünü dilediğinize görə sərf edirsiniz. Malınızdan Allah yolunda nə xərcləsəniz, əvəzi sizə tam verlər və sizə zülm edilməz. Sadəqə Allah yolunda cihad edən və yer üzündə hərəkət edə bilməyən yoxsullar üçündür. Bu adamlar həya edib dilənmədiklərinə görə tanımayan adam onları varlı hesab edir. Sən onları üzlərindən tanıyırsan. Onlar insanlardan israrla bir şey istəməzlər. Şübhəsiz ki, Allah malınızdan nə sərf etdiyinizi bilir. Mallarını gecə və gündüz gizli və aşkar xərcləyənlərin öz Rəbbi yanında mükafatı vardır. Onlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Həqiqətən iman gətirib salih əməllər edən, namaz qılan və zəkat verənləri Rəbbinin yanında mükafatlar gözləyir. Onlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Sevdiyiniz şeylərdən Allah yolunda xərcləməyincə xeyirə nail olmayacaqsınız. Sizin nə xərclədiyinizi şübhəsiz ki, Allah bilir. O müttəqilər ki, bolluq zamanında Qıtlıq zamanında mallarından Allah yolunda xərcləyir, qəzəblərini boğur və insanları bağışlayırlar. Allah yaxşı iş görənləri sevir. Allahın öz lütfündən bəxş etdiyini xərcləməyə xəssisli edənlər elə güman eləməsinlər ki, bu onların xeyrinədir. Əksinə Bu onlar çün pisdir. Onların xəssislik etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır. Göylərin və yerin mirası Allah'a məxsusdur. Allah nə etdiklərinizdən xəbərdardır. O kəsler ki xəssislik edir və insanları da xəssisliyə sövq etdirir Allahın öz lütfundan onlara verdiyini gizlədirlər. Biz kəfirlər üçün alçaldıcı bir əzab hazırlamışıq. Və o kəsləri ki, öz mallarını insanlara göstərmək məqsədi ilə xərcləyir. Allah'a və axirət gününə inanmırlar. Kimin yoldaşı şeytandırsa, necə də pis yoldaşdır o. Məğer onlar Allah'a və axirət gününə iman gətirib, Allah'ın onlara verdiyi ruzidən onun yolunda xərcləsəydilər, nə itirərdilər. Allah onların hər bir işini bilir. Allah İsrail oğulları ilə əhd bağlamışdı. Biz onlardan 12 başçı təyin etdik. Allah dedi: Mən sizinliyəm. Əgər namaz qılsanız, zəkat versəniz, mənim elçiləрыма inanıb onlara yardım etsəniz və kasıvlara könüllü yardım etməklə Allah'a gözəl bir borc versəniz, əlbəttə mən təqsirlərinizdən keçər və sizi ağacları altından çaylar axan cənnət bağlarına daxil edərəm. sizlərdən kimsə bundan sonra kafir olsa bilsin ki artıq o doğru yoldan azmışdır sizin himayədarınız yalnız Allah onun elçisi və iman gətirənlərdir onlar Allah'a boyun əyərək namaz qılır və zəkat verirlər Haram aylar bitdikdə mücəhliklərə harada rast gəlsəniz, onları öldürün, əsir tutun, mühasiriyə alın və onlara hər yerdə pusqu qurun. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, onları sərbəst buraxın. Çünki Allah bağışlayandır, rəhimlidir. Allah məscidlərini yalnız Allah'a və axirət gününə iman gətirən, namaz qılan, zəkat verən və Allahdan başqa heç kəsdən qorxmayanlar abadlaşdırar. Ola bilsin ki, onlar doğru yolla gedənlərdən olsunlar. Onlardan elələri də var ki, sədaqələrlə bağlı sənə nöqsan tuturlar. Bundan onlara bir şey çatsa, razı qalar. Bir şey çatmasa dərhal qəzəblənərlər. Zəkatlar Allah tərəfindən bir fərz olaraq yalnız yoxsullara, kasıblara, onu yığıb paylayanlara, qəlbləri İslam dininə içinişdiriləcək kimsələrə, kölələrin azad olunmasına, borclulara, Allah yolunda cihad edənlərə və müsəfirlərə məxsusdur. Allah biləndir, müdrikdir. Mömin kişilərlə mömin qadınlar bir-birinin dostlarıdır. Onlar insanlara yaxşı işlər görməyi buyurur. Pis əməllərə qadağa qoyur. Namaz qılır, zəkat verir. Allaha və onun elçisinə itaat edirlər. Allah onlara rəhmet edəcəktir. Həqiqətən Allah qüdrətlidir, müdrikdir. Allah öz lütfündən onlara verdikdə isə simiclik edərək üç çevirib getdilər. Allah onları etdikləri aməllərin ən gözəli ilə mükafatlandırsın, digər xərclədikləri elə bir kiçik və ya böyük məsrəf kiçdikləri elə bir vadi yoxdur ki buna görə onlara savab yazılmasın. Allah ruzu baxımından birinizi digərindən üstün etmişdir. Üstünlük verilənlər kölələrinə öz ruzularından vermirlər ki bu yönləm bərabər olsunlar. Belə olduğu təqdirdə onlar Allahın nemətini in charm edinlər. Biz öz hökmümüzlə onları doğru yolu göstərən rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəqe etdik. Onlar yalnız bizə ibadət edirdilər. Biz qurbanlıq dəvələri də sizin üçün Allahın dininin ayinlərindən etdik. Onlarda sizin üçün xeyir vardır. Onları səf-səf düzülmüş halda kəsərkən Allahın adını çəkin. Böyrüs də yıxıldıqları zaman onlardan özünüz də yeyin, azaq qanı olan kasıba və dilanciyə də yedirdin. Beləcə qurbanlıq heyvanları sizə tabe etdik ki, bəlkə şükr edəsiniz. Onlara yer üzündə hökmranlıq versək, onlar namaz qılar zəkat verər, yaxşı işlər görməyi əmr edib, pis işlər görməyi qadağan edənlər. Bütün işlərin ağıbəti Allah'a aittir. Allah yolunda lazımınca cihad edin. O sizi seçdi və atanız İbrahimin dinində olduğu kimi bu dində də sizin üçün heç bir çətinlik yaratmadı. Peyğəmbər sizə siz də insanlara şahid olasınız deyə Allah həm əvvəl nazil etdiyi kitablarda həm də bu kitabda sizi müsəlman adlandırdı. Elə isə namaz qılın, zəkat verin və Allah'a möhkəm sarılın. O sizin himayədarınızdır. O nə gözəl himayədar. Nə gözəl yardımçıdır. Bilər ki, nə ticarət, nə də alış-veriş onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmır. Onlar qəlblərin və gözlərin çevriləcəyi bir gündən qorxurlar. Çora çolağa bir də xəstiyə günah gəlməz. Sizin özünüzə də öz evlərinizdə yahut atalarınızın evlərində, yahut analarınızın evlərində, yahut qardaşlarınızın evlərində, yahut bacılarınızın evlərində, yahut əmilərinizin evlərində, yahut bibilərinizin evlərində, yahut dayılarınızın evlərində, yahut xalalarınızın evlərində, yahut açarları əllərinizdə olan evlərdə, yahut dostlarınızın evlərində yemək yeməkdə Heç bir günah gəlməz. Bir yerdə yaxud ayrı-ayrılıqda yemək yeməyinizdə də sizə heç bir günah gəlməz. Evlərə daxil olduğunuz zaman özünüzü Allah tərəfindən mübarək və çox xoş bir salamla salamlayın. Allah ayələrini sizə belə izah edir ki, başa düşəsiniz. Onlar mallarını xərclədikdə nə israfçılıq, nə də xəssislilik edər. Bunların arasında orta bir yol tutarlar. O kəslərə ki, namaz qılır, zəkat verir və axirətə qətiyyətlə inanırlar. Qohum əqrəbaya, yoxsula və müsəfirə onlara çatacaq haqqını ver. Allahın üzünü diləyənlər üçün bu daha xeyirlidir. Uğur qazananlarda elə məhz onlardır. İnsanların var dövləti sayəsində artırmaq məqsədi ilə sələmlə verdiyiniz mal Allah yanında artmaz. Allahın üzünü diləyərək verdiyiniz zəkata gəlincə bilin ki, bunu edənlər mallarının bərəkətini qat-qat artıranlardır. O kəslərə ki, namaz qılır, zəkat verir və axirətə qətiyyətlə inanırlar. Onlara Allahın sizə verdiyi ruzudan sərf edin deyildikdə, kafirlər möminlərə deyirlər: "Allahın istədiyi təqdirdə yedirdəcəyi kimsəni bizmi yedirdəcəyik Siz ancaq açıq-aydın azğınlıq içindəsiniz O kəslərin ki zəkat vermir və axirəti inkar edirlər Həqiqətən dünya həyatı oyun və əyləncədən başqa bir şey deyildir Əgər iman gətirib Allahdan qorxsanız o sizə mükafatlarınızı verər və sizdən mal dövlətinizi istəməz. Əgər Allah sizdən bunu istəsə və sizdən təkidlə tələb etdiyi halda siz xəssizlik göstərsəniz, o kin qüdürətinizi üzə çıxarır. Budur. Siz Allah yolunda malınızdan xərcləməyə dəvət edilirsiniz. Aranızda isə simicli edənlər də tapılır. Kim simiclik etsə, ancaq öz əleyhinə etmiş olar. Allah zəngin, siz isə kasıpsınız. Əgər üç çevirsəniz, yerinizə sizin tayınız olmayan başqa insanlar gətirər. Onların mal dövlətində dilənçinin və yoxsulun payı vardır. Yoxsa sən onlardan bir mükafat istəyirsən? və onlar da borclu qaldıqlarına görə ağır yük altındadılar. Allaha və onun elçisinə iman gətirin. Sizin ixtiyarınıza verdiyi maldan xeyirxah işlərə sərf edin. Sizdən iman gətirib malından xərcliyənləri böyük bir mükafat gözləyir. Kimdir o şəxs ki, Allah'a gözəl bir borc versin? Allah yolunda malını yaxşı işlərə sərf etsin. O da onun üçün bunu qat-qat artırsın. Onun üçün çox dəyərli bir mükafat da vardır. O gün sən mömin kişilərin və mömin qadınların nurunun onların önlərindən və sağ tərəflərindən yayıldığını görəcəksən. Onlara Bu gün sizin müjdəniz ağacları altından çaylar axan cənnət bağlarıdır. Siz orada əbədi qalacaqsınız deyiləcək. Bu böyük uğurdur. O kəsləri ki özləri xəssizlik edir, insanlara da xəssizlik etməyi əmr edirlər. Kim haqdan üç çevirsə, bilsin ki Allah Həqiqətən də zəngindir. Tərifə layiqdir. Əgər siz gizli söhbətinizdən əvvəl sədaqə verməkdən qorxdunuzmu? Əgər siz bunu etməmisinizsə və Allah da tövbənizi qəbul edibsə, onda namaz qılıb zəkat verin. Allaha və onun elçisinə itəyat edin. Allah nə etdiklərinizdən xəbərdardır. Sizlərdən birinə ölüm gəlib, ey Rəbbim, mənə biraz möhlət ver ki, sədaqə verib əməli salihlərdən olum deməmişdən əvvəl sizə verdiyim ruzidən xərcləyim. Nə qədər bacarırsınızsa Allahdan qorxun. Peyğəmbərə qulaq asıb itayət edin və malınızdan öz xeyriniz üçün xərcləyin. Nəfsinin tamağından qorunanlar nicat tapanlardır. Əgər Allah'a gözəl bir borc versəniz, malınızı onun yolunda xərcləsəniz, o bunu sizin üçün qat-qat artırar və sizi bağışlayar. Allah şükrün əvəzini verəndir. Həlimdir. Həqiqətən Rəbbim bilir ki, Sən və səninlə olan insanların bir qismi bəzən gecənin 3də 2-sindən az, bəzən yarısını, bəzən də 1/3-ünü ibadət üçün durursunuz. Gecə və gündüzü Allah ölçüb müəyyənləşdirir. O, sizin bunları hesablamaqda çətinlik çəkəceğinizi nəzərə alaraq tövbələrinizi qəbul etdi. Elə isə namaz qılarkən Qur'andan sizə asan gələni oxuyun. O bilir ki, bəziləriniz xəstə olacaq, digərləriniz Allahın mərhəmmətindən ruzi əldə etmək məqsədi ilə müxtəlif yerlərə səfərə çıxacaq, bir qisminiz də Allah yolunda vuruşacaqdır. Buna görə namaz qılarkən Qur'andan sizə asan olanı oxuyun. Namaz qılın. Zəkatınızı ödəyin və Allah'a gözəl bir borc verin. Bu dünyada qabaqcadan özünüzə hansı xeyirli əməlləri tədarüq etsəniz, Allah yanında onun daha xeyrlisi ilə və daha böyük mükafatla əvəz olunduğunu görəcəksiniz. Eleyisə Allahdan sizi ətbetməsini istəyin. Şübhəsiz ki, Allah bağışlayandır. Rəhmlidir. Onlar özlərinin istədikləri şeylərdən kasıba, yetimə və əsirə də verəllər və deyəllər: "Kasıbı yedirməyə bir-birinizi təhrik etmirsiniz. Kimdə xəssizliyi edərək Rəbbinə ehtiyacı olmadığını güman edirsə, o kimsə ki, malını Allah yolunda verir, günahlardan təmizlənir." əvəzi veriləcək nemət üçün onun heç kəsə minnəti olmaz. Albuki onlara dini məhz Allah'a məxsus edərək həniflər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr olunmuşdur. Doğru dində elə budur. Heç kəsi kasıbə əl tutmağa sövq etməz. Və az bir şey verməkdən belə ایمنا ادیلر.